Ölkəmizdə səhiyyə sahəsində yeniliklərin tətbiqini müasir avadanlıqlarla daha dəqiq, ağrısız və ziyansız diaqnozlar qoyulmaqda da görürük. Bu cür müayinələrdən biri elastografiya cihazı ilə icra edilir. Bu avadanlığın ən son modeli süni intellekt vasitəsilə qara ciyərin bütün xəstəliklərini dəqiqliklə müəyyən edir. Baku City Hospitalda bu müayinə tibb üzrə fəlsəfə doktoru cərrah hepatoloq Sevinç Salahova tərəfindən icra edilir. Doktor Səhiyyə televiziyasına bu müasir cihazın üstünlüklərindən bəhs edib. Onu qeyd edim ki, klinikamızda olan Arietta 850 Fujifilm cihazı son nəsil və premium sinif ultrasəs cihazlarına aiddir. Onun tərkibində süni intellekt olduğu üçün cihazın bir çox üstünlükləri vardır. Əvvəlki cihazdan fərqi odur ki, burada tək shearwave elastografiya deyil də, həmçinin strain elastografiya, kombielasto adlanılan bir müayinə üsulu aparılır. Bu daha dəqiq fibrozun dərəcəsini təyin edir və ondan əlavə qaraciyərin yağlanma dərəcəsini bizə verir və iltihab nə dərəcədə iltihablı olduğunu da göstərir. Bu müayinə qeyri-invaziv bir müayinə olduğu üçün, yəni heç bir müdaxilə tələb olunmadığı üçün rahatlıqla bütün xəstələrdə tətbiq oluna bilir və heç bir ziyanı da yoxdur. Bu cihaz görüntü olaraq tam şəffaf və gözəl görüntü verdiyi üçün digər müayinələrə qaraciyərin müayinəsindən söhbət gedir. Ehtiyac olmur. Rahatlıqla qaraciyərin tam funksiyasından həm görüntü olaraq qiymətləndirmək məqsədi ilə bu müayinədən istifadə etmək olur. Tibb üzrə fəlsəfə doktoru cərrah hepatoloq Sevinç Salahova bu müayinənin heç bir əks təsiri olmadığını xüsusilə vurğulayıb.